Xüsusi karantin rejimi ilə əlaqədar tətbiq olunan SMS icazə sistemi bütün ölkə üzrə ləğv olunub. Nazirlər Kabineti yanında fəaliyyət göstərən operativ qərargah tərəfindən 4 maydan etibarən ölkənin əksər şəhər və rayonlarında SMS icazə ləğv olunsa da, Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonunda yaşayış yerini SMS icazə ilə tərk etmək sistemi qüvvədə saxlanılmışdı. Bugündən etibarən isə SMS icazənin tətbiqi qeyd olunan şəhər və rayonlarda da dayandırılıb. Bununla yanaşı adı seçilen şehir ve rayonlarda da restoran, kafe, çay evleri, eləcə də bütün ictimai yaşam məkanları fəaliyyətə başlayıb. Yumuşaldılmalar əhali arasında virusa yoluxma sürəti, xəstələrin sağalma dinamikası nəzərə alınaraq tətbiq edilsə də, mütəxəssislər vətəndaşları daha diqqətli olmağa, yaşam obyektlərini operativ qərargahın sanitar-epidemioloji qaydalarına uyğun fəaliyyət göstərməyə çağırırlar. Əhali arasında müəyyən bir arxeyinçilik əmələ gəlir ki, elə başa düşürlər ki, pandemiya qutardı, epidemiya qutardı, ancaq belə deyil. Ona görə hər bir vətəndaşın özünün vətəndaşlıq borcudur ki, özünü qorusun. Birinci, hər bir insan özünü və ailəsini qorumalıdır. Bax, bununla əlaqədar olaraq biz hər gün yenə də tövsiyə edirik ki, aralıq məsafəsi ən azı 1 metr məsafədən olsun, öpüşmək, görüşmək, əl vermək qadağandır və birinci növbədə maskalardan istifadə olunsun şəhərə çıxarkən. Qaydalara görə restoran, kafe, çay evləri, eləcə də bütün ictimai yaşam məkanları saat 8-dən 18-ədək yerində xidmət göstərəcək. İctimai yaşam obyektlərində qalyan avadanlıqlarından istifadə qadağası isə qüvvədədir. Yumuşaldılmalarda park və bulvarlara giriş icazə verilsə də, belə yerlərdə, eləcə də küçələrdə insanların 10 nəfərdən artıq qruplarda cəmləşməsi qadağalar siyasındadır.